kanala abone olmağı və bildirişlər açmağı unutma. Ay, yaxşı, əsəbləşmə, oh! Filfilo! Nağar mısan amıq? Nə de? Sən niyə dondun ola? Vabcım, soruşa bilərsiniz ki, mən animeyə baxıram, yoxsa oyun oynayıram. Həm animeyə baxıram, həm oyun oynayıram. Və gördüyünüz Attack on Titan 2 Final Battle adlı oyun. Mən niyə gülməyim gəlib? Çünki bir titanlara həmişə baxıb gülürəm. Nə deyirdim hala? Heç bir şey. Gördüyünüz kimi AOT 2 Final Battle mən isə Triginta Septim və xoş gəlmişsiniz mənim kanalıma. Nə deyir? Deyir silah sursatını yoxla sonra çıx. Şo, yoxladım amıq. İş deyir hər şey. Axırıncı dəfə nə vaxt baxmışam hala bu animaya? Nə vaxtdan? Uff. Yadımdan çıxdı nə deyəsiydi. Bu Armen'dir, ermeni değil ama yoksa Arvin'dir. Yok, Armen. Ha, bu Armen ama ermeni değil de yani. Aha, hedefimiz gibi bu kızı tutmaqdı ama kızı nah tutarıq tabii ki tek başına. Of, getdi bak. Yapıştı bak. Of. Kız sırası peyserinden tutur ki, niye peyserinden tutur? Çünkü onun içinde adam var. Onu kessey orasını, sırası şey, oh. Sırası şey imlenmiş oluruq da, onu tutmuş oluruq. Davay, kadın dişi titan deyir ki, nəsə eləyir, Mikasa, ne mən nə danışıram, bu, ümumiyyətlə anime ilə heç bir əlaqəsi olmayan adam bu videonu atsa deyir ki, what the fuck da, what the fuck bro, ya, Mikasa nədir, Armen nədir, Sasageo, Sasageo, gəl görüm, oh, oy, hə, kubikin altında qaldım, kubik də yox, izdanya parçası, hara qaçsan, gözdə görün, gəlirəm sən yanına dəqiqə. Gel bir dakika ağzına lüt tullanacağım. Gözde. Gözde, gözde senin, gözde. Ne oldu la? Bu iş tuttu la bizi. Ay hiç özüm böyle şey eleyebilmirəm. Oyun avtomatik eləyir. Of, ona muskullu titan idi la. Bunda niye böyle muskulludu? Ha, o kişini tanıyıram. Bunu da tanıyıram. Spoiler vermeyeyim de, prosto baxın da yani. Demeli uşaqlar, tema nədir? Anime izlemeyenler için. Bir dənə dünyada hansındakı yekə belə 2 metralıq, yox, hələ 2 metralıqlar da var. 2 metradan başlayaraq hər boyda titanlar var 30-50 metrə qədər. Bəlkə də lap çox, dəqiq bilmirəm. Hə, onlar başlayır adam görəndə başlayır adam yeməyə. Prosta da, yəni heyvan yemirlər, heç nə yemirlər, ot yemirlər, insan yeyirlər sırf. Yəni vegetariyanın tərs variantıdır. Bəyə elə bil ancaq insan yeyirlər də bunlar. Və heç bir şey, İnsanlar bunlardan qorunmaq üçün gedib qala divarları tikirlər 3 dənə. Hekayə deyirəm, ha, rəsmi. Amma bir gün gəlir bir dənə yekə və belə yekə titan. Bunlara titan deyirlər. Və baxın, qapıdan yekədir, darvazadan yekədir. Darvaza deyil, divardan yekədir. Va, görürsünüz. O oğreşin baxışına baxın, yəni çox bespontov gələdir. Buna bak, buna bak, buna bak, buna bak, buna bak. Amıq elə bil topa şey, təpik vurur, qol vurur. Heç nə, bu oğraş gəlir, bir təpiklə divarın yarısını qırır. Divarın yarısını qırandan sonra adi titanlar, xırda-xırda olanlar da, bu klasik titanlar deyək də. Heç nə, onlar başladılar şəhərə doluşmağa. Görürsünüz, bu da bizim anamız, atamız, amma böyük ihtimal yiyəcəklər bu dəqiqə, ona görə sağ olacaq. Sağ olana, sağ olata. Of! Yox, yemədiləri, xəşil oldular. Nəysə, anamız, atamız xəşil oldu. Biz isə sağ qalmışıq. Belə, heç nə, titanlar gəlir. Bu nə də var? Bu da ikinci Xiyarskoy titandır. Bu da zirehli titandır. Əslində, belə pox yiyir, yəni belə alov falan sürə bilmir. Burası da zirehlidir. Vəbşəm, bu anormal titanlardan bir neçə dənədir. Biri o yekə normaldır. Biri budur, zirehli. Biri qıllı meymun oxşar titandır. Bu Eren'dir, əsəbləşən qaqaş. Deyir, mən bütün titanları öldürəcəm. Pox yiyir. Aha. Siz hamınız poxsuz. Ha. Sən kimsən amıq? Mən hərbi polis olmaq istəyirəm. İçərdə olmaq istəyirsən. Səni düşük. Al sənə kəllə. Bizə yaxınlaşır.
Adın nədir amıq deyir. Xuş sənin baxışına. Mənim adım Septemdir. Mənim adım Septemdir bilət. Triginta, bəli. Deyir mənasız adlardan biri. Nə itinazı ya burada? Hər söhəndə hamınız titana yem olasınız. Hamınız titanlara zakusku olasınız. Amma sizə öyrədəcəyik ki, necə zakusku olmayasınız. Həbabçim, 2 saatlik oyundan sonra, daha doğrusu 1 dəqiqə keçdi. 1 dəqiqədən sonra başa düşdüm ki, bu xiyarları necə idarə eləmək lazımdır. İndi heç nə, bunlar hamısı mənim çimolarımdır, mən bunlara nə deysəm onu eləyirlər. Bir də öz, arada öz başına da dalaşırlar. Mama səhəl üçün belə eləyirəm, 3 eləyirəm, bax, getdi, bax. Bax, gördün, çimolara nə deyirəmsə eləyirlər. Üçə ağıllanıblar. 1 dəqiqə vaxtım var, neçə dənə hədəf məhv eləməyə, uy bilə çoxdur. Birinci yerdə kimdir? Bəli, Trigintan komandası, Trigintan bratvası birinci yerdə. Yeb, o bilə, sən oradan çıxın, keçir. Dayan, sən bu bıçaqdan baxanda yox olsan. Qəşək, bacardıq deyir, bacardıq, siz, təbii ki, bacarsınız. Sizin kapitanınız mənim, brat, brat nədir, nə deyim ola? Mən real titan istəyirəm, mən götü açıq yekə 2 metra, 3 metra, 10 metralı adamı öldürmək istəyirəm. Niyə qoymursunuz, niyə imkan vermirsiniz? Mənə yan hekayələr lazımdır, bu başına qara zibil paketi keçirmiş qız mənə lazımdır. Biz ən səviyyəli döyüşçülərdən biri olaraq istəyirik həmişə o quş komandası yoxdur, kəşfiyyat komandası. Orada olmaq istəyirmiş həmişə, çünki o nəysə çox pis o zirəhli titanı öldürmək istəyirik. Çünki bizim ailəmizi o öldürdü. Əslində bilmirik o öldürdü, öldürmədi. Prosto bizim qəhrəman biraz anormaldır. Nəysə, zirəhli titana qisas almaq istəyirik. Mən bilmirəm, mən titanlarına vaxt doğrayacağım. 5 il sonra insanlıq yenə də öz şərəfini geri qaytarmağa başlayacaq. Bəli, insanlar geri hücum eləyə biləcək. Biz hələ təzə başlayırıq. NASA-na baxlava. NASA-na baxlava. Surprise, mazafaka. Bunlara bax, yazıqlara bax. Diş həkiminə bat xarcı çıxır onun. Dişlərinin sayına baxın onun. Özdə nə boydur, hər əsə adam boydur. Gəldi, sevdiyim o götə açıq gədələr. Hansıların heç bir təsərrüfatı yoxdur və hansını ki mən YouTube-a çəkib qoya bilərəm. Aha! Deyir, vabşəm, peysərindən tutsaz daha yaxşıdır. Peysərindən vura bilirik. Qəşək, getdi biri. Oy, ay, oturma üstümə. Dəq, nəhayət, real döyüşlər, yalqan, dayan, bəs haradadır başqa adamlar. Oy, buna bax, fil o. Deməli, tema nədir? Soruşsanız ondan niyə tüstülürlər, o qara olub tüstülürlər. Bu titanlar elədi ki, bunların o peysər hissəsindən vuruf şey eləyəndə, qıranda kəsəndə, bunlar ölür, başlayır buxarlanmağa, yox olmağa. Əgər onları oradan doğramasan, qolunu kəssən, ayağını kəssən, o qolu ayağı təzdən bitir. Buna bax, əsəbi oğlan, nə arəsən? Elə bir dənə baxışına baxın. Onun baxışına baxın hala. Ooo, gəlir, növbəti hədəfimiz gəlir. Deyir, bu çox güclüdür. Buna bax, buna bax. Oturma, wow. Dava, getdi. Sio. Eren oğraşa bax, tək başını elə bilir ki, öldürəcək. Tökülmüşdü sənə, gördünüz? Elə fıss elədi qaynar hava ilə, qaynar tüstü ilə. Yenmə deyirəm. İkinci də, davay! Və yoxdur. Ara getdi, oy bilə, öldüm hala. Oy bilə, balacaya bax, nə şirin, davay. O balacalara bax. O balacalara bax, ona bax. Cübbulu burada da, buna bax, bu cübbuluya bax. Dava, getdi. Nə şirindir ala bəbiş. Bu nədir ala, bu sıçır burada, nə qayırır, bu nədir? Twerk eləyir bu. Daha twerk eləyəməyəcək.
Deyir, oy, tanı kırmızı signal görürsünüz. Deyir, çoxlu adam yiyilir orada. Bizə qoymamalıyıq. Biz nə qayırıq? Biz orada titanlarla cükküldəşirik o bir tərəfdə. Gedək, qoymayaq. Orada adamlar niyə yeməlidirlər ki? Aa, kömək lazım, nə yedilər, hə? Davay, hara çıxırsan, bir ayaq getdi. Ay, belə sütümə oturma, da mənim, hə, wow. Bu nə dala? Bu nə de? Buna qaynar çay içib bu, bu niyə belədir? Aha, oğreş burdadır, fikir verin. Bu güclü titandır da bu. Bir dənə. Şöyle bu. Bu indi güclü, güclüdür da görə. Allah biz bunları nə qədər doğrayırıq qutarmırlar. Ya bunlar nə bərəkətdir da bunlar. Doğruysan doğruysan qutarmır. Aha, Eren nasıl eləyəcəyini. Uy bilə. Nə var da o? Kimi tutdu ola? Kimisə tutdu. Oğraş da kimisə tutdu. Onun tullanmağını gördünüz? Kimdi ola bu? Ay bilə. Dostumuzu tutdu ola. Şu. Getdi. Əsəbləşdirin. Qarnını yetkər sağ çıxar. Tomasdı qaqaşın adı, ha? Oh, bülə. Harasısa qopdu uşağın eləm, ala. Bu nə daha? Dostlarını yedilər, elə, nə harasısan? Oy bülə, paxa çıxdikdir. Bənə gözdürdüz, amıq. Bənə gözdürdüz. Ay bilə, yazıq qız. Getdi. Bu kim dala Da Vinci oxşuyur. Da Vinci oğlu Darwin oxşuyur. Bu da bütün, hə? Yazıq donub qalıb. Ay bilə. Boğazın qarqara eləyir, bilə. Haranı yiyiblər, amıq. Haransa yiyidilər, mən qan gördüm. Səhnəyə möhtəşəmliyinə baxın bir dənə səhnə. Titanın ağzındadırlar, titanın vecinə deyil. Və dostunu xilas eləyir. Hə, yox, mən belə ölə bilmərəm, deyir. Sən mən öyrətmirsən, Armin. Erin, tələs, tələs Erin. Nasana baxlava əli də getdi. Şo, ud üstündən bir stəkan su iç. Şo, Mikasa hanı. Deməli, Mikasanın bunun Erendən xoşu gəlir. Erendən uşaqlıqda bir yerdə böyüyüblər, Eren bunu xilas eləyib. Və heç nə, Erenə yedilər.